Yenidən qurulan Hacı Qabul Muğan avtomobil yolunun uzunluğu 11,5 kilometrdir. 32 min nəfər əhalinin yaşadığı və 2 yaşayış məntəqəsi arasında yerləşən bu yol nəqliyyat əlaqəsinin daha da yaxşılaşmasına, yük və sərnişin daşımasının asanlaşmasına müsbət təsir edəcək. Rayonun Udulu kəndində yerləşən Agroderi MMC regionlarda kənd təsərrüfatı infrastrukturunun yaxşılaşdırılması, müasir texnika və innovasiyaların tətbiqi ilə yüksək məhsuldarlığa malik, keyfiyyətli məhsul əldə etmək məqsədi ilə layihələr həyata keçirir. Müəssisə həmçinin toxumçuluqla məşğul olur və bu sahədə seleksiyaçı, toxumçu, əmtəlik məhsul istehsalçısı prinsipinə əsaslanaraq fəaliyyət göstərir. Agroparkda növbəli əkin sistemi, intensiv agrotexnologiyalar tətbiq edilir, təkrar əkin həyata keçirilir. Nəticədə ildə 2 dəfə yüksək keyfiyyətli məhsul almaq mümkün olur. Agroderi MMC-nin padarçıl layihəsi padarçıl massivi ərazisində yerləşir. Ümumi 5000 hektar suvarılan sahəni əhatə edir. Suvarma sistemlərimiz 76 ədəd müasir tipli suvarma sistemindən ibarətdir. Əsasən dənli bitkilərin, buğda, arpa, qarğıdalı, o cümlədən şəkər çuğunduru, yonca bitkisi və bu ildən soya bitkisinin əkini ilə aparılacaqdır. İl ərzində hava və temperatur və əlbəttə ki, suvarmadan istifadə edərək ildə 2 dəfə məhsul götürülməsinə şərait yaradır. Bu da ki, bizim üçün çox böyük uğur, böyük nəticələrə gətirib çıxardır. Rayonun Meyniman kəndində fermer Elşən Xəlilovun əkin sahəsində pambıq səpini baş tutub və sapin atılan sahə ümumilikdə 10 hektar ərazini əhatə edir. Keçən il 2 hektar pambıq əkmişdim. 7 ton 600 kilogramdan artıq məhsul götürdüm. Xalis gəlirim 5000 manata yaxın olmuşdur. Bu da dövlət tərəfindən də bizə verilən hər istehsal olmuş pambığın hər kilogramı 10 qəpik və eyni zamanda subsidiya 260 manat. Bu məndə daha gəlirli sahə olduğu üçün bu il üçün 10 hektar icarəyə torpaq müqaviləsi bağlayaraq pambıq əkini üçün torpaq götürmüşəm. Hacı Qabul Sənayi Məhəlləsi isə 1500 ədəd yük və xüsusi təyinatlı avtomobil istehsal etmək imkanına malikdir. Müəssisə Hacı Qabul rayonunda 100 nəfərdən çox insanın məşğulluğunu təmin edəcək. Zavodda Özbəkistan və Rusiya ilə birgə layihələrin icra olunması da nəzərdə tutulur. Beləliklə, müəssisənin istifadəyə verilməsi rayonun iqtisadi inkişafı üçün böyük təkan olmaqla yanaşı, ölkəmizdə avtomobil sənayesinin formalaşmasında mühüm rol oynayacaq. Aynur Zahid, Eldəniz Əhmədov, Nurlana Mehdiyeva, Lider TV Hacı Qabul.